Montenegro koronavirüs infeksiyasına yoluxma halının qeydə alınmadığı yeganə Avropa ölkəsidir. Interfax-ın məlumatına görə bu barədə ölkənin İctimai Səhiyyə İnstitutunun epidemioloqu Igor Galiç bildirib. Onun sözlərinə görə epidemiya başlayandan bəri ölkədə 2000-dən çox insan müayinə olunub. Hazırda 392 nəfər həkim nəzarətindədir. Koronavirusun diaqnostikası 2-3 saat çəkir. Buna görə nəticələr tez bir zamanda məlum olur, deyə Qalit bildirib. O, ölkə vətəndaşlarını təşviş yaratmamağa və yanlış məlumatlar yaymamağa çağırıb. Son məlumatlara görə dünyada 126.631 nəfər koronavirus infeksiyasına yoluxma halı təsdiqlənib. 4.638 xəstə ölüb. Martın 11-də Ümumdünya Səhiyyə Təşkilatı yeni növ koronavirusu pandemiya elan edib.